Hakim Robert Lansing'in qərarı hal-hazırda insanları 3D printerlərdən istifadə edərək öz evində silah hazırlanmasına mane olur. Trump administrasiyası ötən ay 2013-cü ildə necə silah çap oluna biləcəyi ilə bağlı internetə video yerləşdirən Cody Wilson'la görüşüb. Mənim üçün bu radikal bərabərliyin bir nümayişidir. Mən inanıram ki, hər bir fərd hüquq mühafizə orqanları və hərbinin sahib olduqlarına sahib ola bilməlidir. Bu fərdi suverenliyin sadə nümayişidir. Çoxlu sayda insan isə bununla razı deyil. Bu həftənin əvvəllərində 8 ştat və Vaşinqton mahalı Trump administrasiyasının 3D silah istehsalının instruksiyasının yayılmasına icazə verdiyi üçün məhkəməyə verib. Kriminal tarixçə yoxlanılmayacaq, gözləmə müddəti və ya silahın seriya nömrəsi olmayacaq. Hətta bu 3D printerlərindən hazırlanan silahların bəziləri metal detektorlar tərəfindən müəyyən edilə bilmir. Bu silaha sahib şəxs sizə yaxın bir teatra, idman stadionuna, məktəbə və ya hər hansı bir ictimai yerə gələ bilər. Bu cür kabus silahları Amerikadakı silahlı şiddətin yeni dalğasıdır. Çərşənbə axşamı silah hüquqlarını dəstəkləyən Donald Trump belə çap oluna bilən silahlarla bağlı narahatlıqlarını dilə gətirib. O yazdığı tweetdə Milli Tüfəng Assosiasiyası ilə çap olunan silahlarla bağlı danışdığını və bunun məntiqli olmadığını bildirib. Amma Amerikanın ən böyük silah lobbisi qrupu olan Milli Tüfəng Assosiasiyası demək olar ki, bütün silah məhdudiyyətlərinə qarşı çıxır və çap oluna bilən silahları azadlıq və yenilikçi hesab edir.